Səhər saat 8 Azərbaycan Silahlı Qüvvələri Şuşa şəhərinə hücuma keçdi. Duman çəkib. Biz Şuşaya yaxınlaşırıq. Görünən odur ki, Azərbaycan Silahlı Qüvvələri və görünən odur ki, yekunda Azərbaycan Silahlı Qüvvələri şəhərin müdafiəçilərini şəhərdən sıxışdırıb çıxartmaq üçün cəhdlərini edir. Artıq sıx atıcı döyüş başlayıb. İndi həmin istiqamətdə gedirik. Biz indi ağır döyüş aparılan ərazinin 200 metrliyində dayanmışıq. Əhval-ruhiyyəmiz yüksəkdir. Qalib gəlməyimizə heç kimin şübhəsi yoxdur. Biz yüksəkliyimizi qoruyacağıq. Noyabrda biz Şuşa şəhərinə daxil ola bilmədik. Şuşa ətrafı 7 noyabr. Mən bilmirəm, qabağa gedən kimsə olub. Nə şərh olacaq? Biz Şuşaya daxil olmaq istəyirik. Zirehli maşınları, tankları gördük və onlar harasa gedirlər. Deyəsən ateş altına düşdük. Çəkirsən? Ehtiyatlı ol, ehtiyatlı ol. Sərt döngə var. Əsl döyüş gedir. Biz Şuşaya daxil olmaq istədik, amma bizdə bu alınmadı. O tərəfdən vururlar. Min maşına. Rusuq biz, rusuq jurnalistlərdir. Çək, çək, təkərini vurublar. Şuşa tamamən düşmənin nəzarəti altındadır. Mən indi bunu deyə bilərəm. Tanklar heç nə edə bilmədi. Bəli, indi aydın oldu ki... Tank işləyir, deyəsən tank vurur.
indi sizi vurdular. Ben kimsem? O da sizin maşını indi vurmuştular. Harda baş verdi bu? Müdafiə dəstələri Şuşanı geri qaytarmağa çalışdılar, amma qüvvələr bərabər deyildi. Azərbaycanlıların diversiya qrupları Xankəndinin Həndəvərinə yaxınlaşırdı. Bəzi ərazilərdə düşmən şəhərin 3-4 kilometrliyində idi. Yerli hakimiyyət mülki əhalinin təxliyə olunması qərarını verdi. Praktiki olarak şehrin müdafiəsində iştirak etmeyen herkesi şehirden təxliyə etdilər. Şəhərdə vəziyyət necədir? Burada? Bəli, stabildir. Prinsipcə stabildir. Hərbçilər hamısı buradadır. Heç kim heç yerə getmir. Hər ehtimala qarşı mülki əhalini təxliyə etdilər. Belə deyə, təhlükəsizliyi baxımından, biz işçilərimizin təhlükəsizliyi baxımından onları təxliyə etdik daha təhlükəsiz yerə. Necəsiz? Biz qətiyyən narahat deyilik. Axı türklər kimdir ki bizə qalib gəlsinlər? Biz hər zaman qalib gələcəyik. Əlində silah tuta biləcək hər kəsi cəbhəyə göndərməyə başladılar. Hərbi müxbir Andrey Kamajikin. Xankəndində bu azərbaycanlı qəbrinə diqqət yetirin. Üst yazılar pozulsa da, alt yazılarda oğlanları Cəlil və Arazdan yadigar sözləri oxunur. Kadrlardan göründüyü kimi erməni şərəfsizləri minamet bateriyasını azərbaycanlıların dəfn olunduğu qəbirsanlıqda yerləşdirir. Qraddır. Biz bilmirik nədir bu. Yox, smerç. Smerçdir. Minamet bateriyası köhnə qəbirsanlığın ərazisində yerləşdi. Biz burada döyüşürük. Nə üçün? Evladlarımız üçün döyüşürük. Qoy onlar yaxşı yaşasınlar. Bu uşaqlar məktəbi yeni qutarıb, bura müharibəyə gəldilər. Belə gənc heyəti, necə deyərlər, öldürmək lazım deyildi. Kobulcasına söyləsək. Belə demək mümkündür mü? İndi ən ağır vaxtdır. Çünki düşmən artıq Stepanakertin həndəvərindədir. Bəli. İndi çox ağır vaxtdır. Belə demək mümkündürsə, onlar demək olar ki, bizim yanımızdadır. Amma biz öz istəyimizə nail olacağıq. Qarışqa kimi. Onları məhv edəcəyik. Sən də döyüşürsən. Biz döyüş istəyirik. Şuşa yaxınlığında düşmən irəli gedirdi. Azərbaycan Silahlı Qüvvələri Stepanakert yolunu bağlayan sonuncu təpəyə hücum etdi. Hər şey yaxşıdır, yaxşı olacaq.
Burada şəhərə daxil olan bütün maşınlara nəzarət edən blokpost var idi. İnsanların təxliyə olması və şəhərin boşalması səbəbindən onlar deyəsən buranı tərk edib. Ehtimal ki, onlar bu gecə buranı tərk edib. Burada tapa bildiyimiz yalnız odağda görünən özünü müdafiə dəstəsidir. Şuşa tərəfdən şəhərə daxil olmaq istəyən qrupun həmləsini dəf edən sonuncu qrup onlardır. Biz indi yaşlı bir kişiyə rast gəldik. O bu döyüşlərdə oğlu ilə iştirak edir. O bilir ki, onun oğlu olduğu qrupa zərbə endirilib. O, oğlunun olduğu yüksəkliyə qalxmaq istəyir, amma onun xəbəri yoxdur ki, onun oğlu artıq həyatda yoxdur. Şuşa şəhərinin yaxınlığında təcili tibbi yardım avtomobilini tuta bildik. İndi biz dağla yuxarı qalxırıq. Sərt döngələr var, tam sürətlə hərəkət edirik. Hər tərəfdən atəş açırlar. Yaralıları götürmək üçün gedirik. İndi zirehli maşın bizə yaxınlaşmalıdır. O yaralıları gətirəcək. Biz yolumuza davam edib hospitala gedəcəyik. İndi biz işləməyə başlayacağıq. İşləyəcəyik. Hər şey necə lazımsa elə edəcəyik. Taktiki hazırlığımız olacaq. Və hər şey yaxşı olacaq. Döyüşü davam etdirəcəyik. Nə edək? Əsas əskərin ruhudur. Sakit ol. Buraxın məni. Buraxın məni. Saniyə, bir saniyə. Bizim hələ yenə də yaralımız var. Ağır döyüşlər getdiyindən ata hələ də öz oğlunu tapa bilməyib. Səhər tezdən kəşfiyyatçılarla irəliləmək üçün yaşlı kişi ön mövqeydə qaldı. Buna geçdi. Şuşa ətrafı 10 noyabr. 10 noyabr gecəsində hərbi əməliyyatların dayandırılması haqqında elan verildi. Əskərlərin çoxu hələ də nə baş verdiyini anlaya bilmədi. Necə düşünürsünüz, nə baş verdi? Heç nə bilmirik. Döyüşü davam etmək istəyirsiniz? Yeri gəlsə bəli. Hamımız hazırıq. Hər şey normaldır uşaqlar. Qalan hər şey sonra. Üzr istəyirəm. Düşünürəm ki, bu məğlubiyyətin əvvəldir. Döyüşsüz verdik demək. Sonra Sünik rayonunu tələb edəcəklər. Onu da verib deyəcək ki, əvəzində sağ qaldıq. Xaçı da çıxardıb atacaqlar. O təkcə mənim xaçım deyil. Həm də sizin xaçınızdır.
Burada her santimetre vacibdir. Her santimetre. Biz burada esirlerle yaşamışıq. Minilliklerle. İndi elə belə buranı vermek. Ev yoxdur. Tezliyle onlar sizin de darvazada olacaklar. Şəxsən mən doğma qardaşımı və bir neçə min döyüşçü qardaşlarımı itirdim. Sən müharibənin sonunda ərazini itirirsənsə, bu artıq məğlubiyyətdir. Amma biləndə ki, sən hansı bir qüvvələrə müqavimət göstərmişsən. Şəxsən biz onu görürdük və bunda iştirak edirdik. Bizim uşaqların qəhrəmanlığını görürdük. Bizim gənc 18 yaşlı əskərlərimizin, mən deyə bilmərəm ki, onlar uduzdular. Ola bilsin ki, biz müharibəni uduzduq. Amma o uşaqlar heç nə uduzmadı. Mən hərbçi deyirəm, mən mülkü şəxsəm. Bəs onda nə üçün indi ön cəbhəyə doğru yollanırsınız? Mənim oğlum təcili tibbi yardım maşının sürücüsü idi, onu öldürüblər. Görək, əgər alınsa, onu gətirmək istəyirik. Bizim qardaşlarımız, mənim tanıdıqlarım hamısı oradadır. Yarısı ölüb, yarısı yaraldır. Ora qalxa bilmirdik ki, onlara kömək edib. İmkan vermirlər, atəş açırlar. Noyabr tarixindən atəşkəsə rəyyət olmur.